Kənd sakini Talib Yusifovdur. Murov Dağın, Füzulinin, Zəngilanın, Qubadlının və Laçının işğaldan azad olunmasında fəal iştirak edib bu qəhrəmanımız. 44 günlük vətən müharibəsinin 38 gününü səngərdə keçirən 21 yaşlı Talih Yusifov döyüşlərə könüllü qatılıb. Snayper kimi düşməni atəş altında saxlamaqla döyüşçü yoldaşlarının təhlükəsiz hərəkətini təmin edib. 4 rayonun, eləcə də bir neçə vacib yüksəkliyin azad olunmasında xidməti var. Vətən sənlə fəxrlənir. Sən özü qorusan, vətənə həmişə lazım olsa. Deyil, atan arası olma. Biz bu döyüşdə qalib gəlməliyik. Zəfər bizimdir. Mən oğlumla fəxr edirəm. Fəxr edirəm ki, belə bir evlat böyütmüşəm. Talih Yusifov Laçın koridorunun düşməndən təmizlənməsi əməliyyatında da iştirak edib. Bu, onun son döyüşü olub. Ürəyində çox arzuları var idi. Mənlə bölüşürdü arzularını. Ki, belə sağ salamat gələcəm, belə qələbəni qazanım, gələcəm. Ayın 3-ü danışdı mənlə, 4-8-in yarısında şəhid oldu. Ailənin son 5-i olan Talih haqqında kim danışırsa, yaxşı oğul, istiqanlı və mehriban qardaş olduğunu deyir. Amma hamısı da ilk növbədə onun vətənpərvərliyini qeyd edir. Məhz bu keyfiyyəti onu döyüşlərə aparıb, nəticədə də adını şəhid zirvəsi.